Buyur İlkan Bey, buyur. Bizim Şuşa Fatih'i. Her birinizi sağlıklayalım. Karşınızda başlayalım size. Örnekli müellimler, Cenab-ı Hakk'ın milletler, Cenab-ı Zavallı Rehbistirler ve örnekli şahitler. Bugün bizim öz meclise davet ettiğiniz için size biz teşekkürümüzü, minnettarlığımızı bildiririm. Aziz şehir anılar, ben sizden artık derecede karşı edelim ki başınızı dik tutun. Çünkü şehir öyle bir titul, öyle bir zirvedi ki, Kur'an, Allah-u Teala Kur'an-ı Kerim'de buyurmuştu ki, şehitleri peygamberler sağlar. Ona göre de siz her zaman başınızı uzak tutmazsınız ve biz muharebə iştirakçıları əlilləri olaraq da sizə baxan öz həyatımızı davam edir. Biz sizə belə kövrə şəkildə, başlayacağı şəkildə gördükcə özünüz də həyatdan ayrılmaq istəyir. Həyata baxışınız daha da belə deyətlə mənfi aura yaradır. Ona görə mən sizdən artıq dərəcədə xahiş edirəm ki, öz evlatlarınıza hörmət, evlatlarınıza xatir, şəhidlik zirvəsinə hörmət olaraq başınızı uzatın. Hər zaman başı uzatın, gülə biz olun. Şəhidlik zirvəsi elə bir titul ki, onu Allah talab etdi, kimsə hansısa bir şəxs tərəfindən verir. Ona görə mən sizdən bunu artırmanızda xarş edirəm. O ki, qaldı şagirdlərə vaxtı ilə Birinci Qarabağ müharibəsində bizlə, mən də sizin kimi yaşda olanda Birinci Qarabağ müharibəsinin ən qızğın vaxtları gedirdi və biz həmin o Birinci Qarabağda döyüşən əliyalı, az, susuz, idarəsiz əskərlərimizə özümüzə stimul verdik. Və onlardan özümüzə bir örnək götürürük. Onlar ac, yalavac, susuz, valideynlərdən uzaq, komandirlər olmayan bir yerdə Azərbaycan ərazi bütövlü uğrunda öz canlarını fəda edirlər. Mən hörmətli müəllimlərsiz, cəmiyyətin yetişməsində ən böyük bir nömrəli insanlardan birisi sizin qarşınızda baş edir. Bizim bir insan olaraq formalaşmaqla yetişməmizə sizin zəhmətiniz çox böyükdür. Mənim də ailəmiz, ziyarlı ailələr var. Mənim əmlərim, dayılarım, qardaşım, üzr istəyirəm, qardaşım, yoldaşları, hamısı müəllimdir. Sizin ki, istəyirlərdə insanları, şakirləri yetişdirir. Hər birinizdə minnətdaram, öz təşəkkürümü bildirirəm. 44 günlük Zəfər Savaşının qələbəsində bu qələbənin mimarı Azərbaycan xalqıdır. Və bu Azərbaycan xalqında da bir nömrəli şəxslər müəllimlər. Biz də sizin kimi tələbə olmuşuq, şagird olmuşuq, orada yetişmişik, bizə dərslər keçirlər, bizi öyrədirlər. Bunların hamısını bizə müəllimlər öyrədir. Ona görə, əziz şagirdlər, mən sizə demək istəyirəm ki, sahib olduğunuz peşəni mükəmməl müəllimlərinizin dediyi hər bir sözü tutun, onu öyrən, inkişaf edin, elmlə məşğul olun. Gələcəkdə Azərbaycan sizin əlinizdə olacaq. Ona görə ki, artıq bilirsiniz ki, bizim dörd bir tərəfimiz düşmən əhafə olmuş bir ərazidə yetişir, yerləşirmiş region olaraq. Sizin vətənpərvər yetişmənizdə çox böyük lazımlı nüanslardan biridir vətənpərvər yetişməniz. Ona görə müəllimlərinizin sözünə qulaq asın, müəllimlərinizin tapşırlarını yerinə yetirin. Çox qısa danışacağım, mən o qədər çox danışacağım deyirəm, hər birinizdə yenilə təşəkkür edirəm, minnətdarlıq bildirirəm, şəhər anaları sizi qarşınızda baş əyirik. Mən bir xüsus tənafət cəmiyyətinin üzvü olaraq sizin hər birinizdə minnətdarım cəmiyyətimizin adından hər zaman başınız ucu olsun. Daha şimdi bizim önümüzdə belə başlayıb gəzdik. Biz sizin qarşınızda başlayıb gəzən insanlar. 44 günlük Zəfər Savaşında Azərbaycan ordusu sizin evlatlarınız vətən qarşısında öz borcunu yerinə. Ona görə siz Azərbaycanın ən titulu vətəndaşlarısınız. Hər zaman başlıqca. Çox sağ olun, var.